Salam cənab prezident, mən Həşimova Aybəniz, Azərbaycan Tibb Universitetinin birinci kurs tələbəsiyəm. Həm də milli qəhrəman Polad Həşimovun qızıyam, biraz həyəcanlıyam, üzr istəyirəm. Mən sizi görmə fürsətindən istifadə edərək, şəhid ailələrinə göstərdiyiniz xüsusi diqqət və qayğı üçün sizə təşəkkür etmək istəyirəm. Sualım yoxdur. Çox sağ olun. Çox sağ ol, sənə uğurlar arzulayıram. Əyləş. Polad Həşimov. Milli qəhrəmanımız öz canını vətən uğrunda fəda etmişdir. Qəhrəmancasına həlak olmuşdur. Müharibədən əvvəl Qəbələ şəhərində olarkən yoldan keçirdim. Bir çox tədbirlər var idi. Gördüm, bir binanın üstündə onun portreti asılıb. Mən maşını dayandırdım, gəldim onun portreti önündə. Azərbaycan xalqına həm onun haqqında, həm yəcə gələcək haqqında öz sözlərimi dedim. Və onun qanı yerdə qalmamalı idi və qalmadı. Onun qisasını biz aldıq və döyüş meydanında aldıq və Polad Həşimov kimi qəhrəmanlar daim Azərbaycan xalqının qəlbində yaşayacaq. Mən onun bir hərbçi kimi fəaliyyətini çox yüksək qiymətləndirirdim. Mən şəxsən onu yüksək mükafatlarla təltif edirdim. Mən sevinirdim ki, Azərbaycan ordusunda belə peşəkar, vətənpərvər, yəni yeni nəslin nümayəndələri yetişir. Və deyə bilərəm ki, onun həlak olması hamımızı sarsıtdı. Və eyni zamanda onun həlak olması hamımızı bir daha mətin olmağa çağırdı. Hamımıza göstərdi ki, nəyin bahasına olursa olsun biz torpaqlarımızı azad etməliyik. Onsuz da biz bunu bilirdik və mən artıq bunu demişəm, yəni, sir deyil. Ki, uzun illər artıq mən görürdüm ki, danışıqlar yolu ilə, mənasız, boş-boş danışıqlar yolu ilə bu məsələ həll olunmayacaq. Nədən danışıqlardan, nə üçün çıxmırdıq, onu da deməliyəm. Çünki əgər biz danışıqlardan çıxsaydıq, başlayacaqlar bizi ittiham eləməyə. Onsuz da bu məsələ ilə məşğul olanlar elə fürsət axtarırdılar ki, bütün o yükü yıxsınlar bizim üzərimizə. Onsuz da 93-cü ildə qəbul edilmiş 4 qətnaməni elə bil ki, kənara qoymaq istəyi olmuşdur. Halbuki orada açıq aydın göstərilir ki, dərhal və geçərsiz erməni qüvvələri bizim torpaqlarımızdan çıxmalıdır. O nəinki əməl edilmədi, eyni zamanda onu unutturmaq istəyi ilə də biz üz-üzə gəldik. Ona görə çoxdan mən bilirdim ki, müharibə qaçılmazdır. Və ordumuzun gücləndirilməsi və bütün digər tədbirlər bu məqsədi güdürdü. Ancaq Polad Həşimovun qəhrəmancasına və onunla bərabər digər qəhrəmanlarımızın həlak olması bir də bütün xalqı da eyni zamanda sarsıtdı və hərəkətə gətirdi. Çünki müharibəni aparmaq üçün bütün amillər olmalıdır. Bütün amillər. Güc, iradə, cəsarət, vətənpərvərlik və xalqın, necə deyərlər, birliyi və xalqın hazır olması. Baxın, bizdə müharibə dövründə bir dənə də Ferrari olmamışdı. Amma birinci Qarabağ müharibəsində olmuşdu. Nə üçün? Çünki o vaxt inam yox idi. O vaxt müharibə gedə-gedə o vaxtki iqtidar Gəncəni bombalayırdı. Təsəvvür edirsən, burada torpaqlar əldən gedir. Bunlar isə bax, burada bu Bakıda oturan iqtidar Gəncəni bombalayırdı və Azərbaycan əskərlərini əsir götürmüşdü. Belə olan iqtidarla müharibəni udmaq mı olardı? Əlbəttə ki, yox.
inam yox idi. Və orada torpaqlar əldən gedirdi. Burada isə bu yaxın yerlərdə, bu Milli Məclisin qabağında mitinglər təşkil edirdilər, bir-birini ittiham edirdilər. Boş-boş sözlər deyirdilər, vədlər verirdilər. Hamısı da boş idi. Ona görə xalq da hazır olmalı idi. Və Polad Həşimov öz şəhadəti ilə o, deyə bilərəm ki, xalqın müharibəyə hazırlanmasında da çox böyük rol oynadı. Əgər bu olmasaydı, müharibəni belə aparmaq çətin olardı. Mən də bu yaxınlarda Gəncədə o ermənilər tərəfindən dağılmış evlərin önündə demişdim ki, hətta o dağıntılardan çıxanlar, öz yaxınlarını itirənlər deyirlər ki, ancaq irəli getməliyik. Və yadımdadır, mən bir çox müsahibələr vermişdim müharibə zamanı. Bir sual bugünə qədər yadımdadır. Bir jurnalist demişdi ki, ya Bərdədə, ya Tərtərdə dəfn mərasimində olub. Və artıq bu müsahibədən sonra söhbət əsnasında dedi ki, təəccüb elədim ki, mən gördüm ki, yəni sizə qarşı, iqtidara qarşı heç bir narazılıq yoxdur. Mən gözləyirdim ki, orada sizi ittiham eləyəcəklər, deyəcəklər ki, nə üçün İlham Əliyev bu müharibəni başlayıb, ki, biz yaxınlarımızı itirmişik, dedik ki, mən təəccüb məndir bir çox yerlərdə, döyüş yerlərində olmuşam, belə, necə deyərlər, ruh yüksəklik görməmişim. Hamı deyirdi ki, prezidentin arxasındayı, hamı deyirdi ki, ancaq dayanmasın. Bilirsən, bax, budur xalq. Və xalq hazır olmalıydı buna. Və hazır oldu. Ona görə Poladın itirilməsi bizim üçün böyük itkidir, böyük dərddir sənin üçün, sənin yaxınları üçün ilk növbədə. Amma sən fəxr edə bilərsən ki, Polad kimi atan olub, var və əbədi yaşayacaq xalqımızın qəlbində.